Əziz dinləyicilərimiz, əziz şagirdlərimiz, biz bu günlərin çox gözəl bir müəllimin qonağı olduq. Demək, Həsənov İlqar müəllimin. Həsənov İlqar müəllim həm Zaqatala şəhərində, həm rayonunda ən tanınmış fizika müəllimlərindən biridir. Və biz çox gözəl bir təsadüfün şahid olduq. Görürsünüz, özüm qəsdən güllərin yanında durmuşam. Müəllimin həyat yoldaşı bu gülləri gözəl bezərifdir. Və görünür, ən gözəl. Bax, gözəl təbiət. Və biz əziz valideynlər, əziz şagirdlər, övladlarınızın mükəmməl şəkildə fizika fənnini öyrənməsini istəyirsinizsə, bizim İlqar müəllimə müraciət edə bilərlər. Həsənov İlqar müəllim həm orta məktəbi fərqlənməyə ilə bitiribdir, həm də ki, qızıl medallı, elə mi? Qızıl medallı bitiribdir, həm də fərqlənməyə ilə ali məktəbi, Bakı Dövlət Universitetini bitiribdir və şagirdlər arasında da ən tanımış şeftir müəllimlərdən biridir. Ona görə biz də müəllimin adını qəzetimizin xüsusi buraxılış jurnalımızda veririk və o cümlədən də təbrik edirik müəllim sizi və o cümlədən bizim arzumuz odur ki, tərəqqimiz alasın. Şərəf olsun alsın. Əziz valideynlər, əziz şagirdlər, əziz tələbələr. Tələsin, İlqar müəllimə müraciət edə bilərsiniz ki, övladlarınızın mükəmməl şəkildə tədris ali məktəbə qəbul olmasın. Və hər bir gələn, gələn şagirdlərə güllər veriləcək. Təşəkkür edirəm. Müəllimlər, çox sağ olun, dərin təşəkkür edirəm. Çox sağ olun. Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz valideynlərimiz, əziz bizim tamaşaçılarımız. Biz bu Çağbaş Təhsil komandası olaraq bu günlərin çox gözəl qonaqpərvər rayonlarından biri olan Balakən rayonundayıq. Balakən rayonunda biz bir müddət əvvəl çoxlu sayda şagirdlərlə, tələbələrlə yazılar hazırlamışıq. O qabaqsız şagirdlərdən, tələbələrdən də hər kəsdən sorğular aparmışıq və qabaqsız müəllimlərdən birini sizlərlə tanış edirəm, Ülviyə müəllim. Mənim buyurun, adınız soyadınız nədir? Öncəliklə xoş gəlmisiniz. Təşəkkür edirəm. 2005-ci ildən universitetdə məzun olduqdan sonra 2006-cı ildən etibarən Balakən rayonu Kəlmiş İqladına Gəliklikən Tamulika Məktəbindən bir il müddəti müqavilə ilə 2017-ci ildən isə müddətsiz müqavilə ilə fəaliyyətimə davam etdirirəm. Bugün artıq 8-ci ilindəki pedagoji fəaliyyətimə. Hansıdan tədris edirsiniz məlumə? Çox gözəl, həm də rektor müəllim kimi tanınırsınız, qabaqçı müəllimlər rektor müəllim kimi tanınırsınız, şagirdlərdən sorğular aparmışıq və hər kəs valideynlər sizdən razıdırlar, sizə öz adımızdan dərin təşəkkürümü edirik, Çağdaş Təhsil komandası olaraq sizi ki müəllimlərinə fəxr edirik. Gələcək planlarınız nədir müəllimə? İndiyə qədər öz üzərində çox işləmişəm. 2019-2020-ci illərdən Himayə Azərbaycanın təşkil edildiyi Microsoft Expert'in və bununla bərabər bir sıra layihələrdə iştirak edəmişəm. İnşallah 14-10 ilda Şuşada təşkil olunacaq təhsil formunda iştirak etməyi düşünürəm. İnşallah. Və biz də sizə ancaq uğurlar dilərik. Bizim arzumuz odur gələcəkdə inşallah tərəqqi medal alasınız, əməkdar müəllim adı alasınız, ən yüksək ədərə layiq görürsünüz, şərəf ordeni alasınız. Neçə kitab müəllifsiniz? Bir kitab müəllifiyəm. Çox gözəl. Təşəkkürlər, minnətdaram, çox sağ olun. Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz valideynlərimiz, əziz müəllimlərimiz və əziz tamaşaçılarımız. Mən Çağdaş Təhsil komandasının rəhbərim Şah Kəlbəcəri. Bu günlərin biz Azərbaycanın çox gözəl qonaqpərvər rayonlarından biri olan Qəbələ rayonundayıq. Qəbələ rayonunda biz illər əvvəl hər zaman gözəl mövzu məqalələr hazırlamışıq və 20 illik fəaliyyətimiz dövründə dəfələrlə məqalələr hazırlamışıq. Bu günlərin bizim bura gəlməyimizdə məqsədimiz qabaqsıl, həm qabaqsıl və nümunəvi müəllimləri haqqında araşdırma aparmışıq. Həm qabaqsıl və nümunəvi diktator müəllimlər haqqında biz şagirdlərdən soruşduq, valideynlərdən, müəllimlərdən ki, daha çox övladlarınızı tarix fənnindən kimə həvalə edirsiniz? Övladlarınızın tarix fənnindən yüksək bal toplaması üçün kimə həvalə edirsiniz? Onlardan biri də bizə Tural müəllim dedilər. Biz də Tural müəllimdən əyani şəkildə tanış olmaq üçün bu günlərin gəldik, tanış olduq. Və Tural müəllim bizə artıq xoş gördüyüm. Xoş gördük, xoş gəlmişsiniz. Maliyyətləriniz belə olsun. Hər zaman vətənizin başınızı eləyəsiniz. Adınız, soyadınız, atanızın adı müəllim? Mehdiyev Tural Kamiloğlu. Nəsəli təhsil sahəsində çalışırsınız? 2011-ci ildən, 13 ildə artıq təhsil sahəsində çalışıram. Hansı məktəbdə işləyirsiniz müəllim? Hal-hazırda Qəbələ rayonu Niz qəsəbə 3 saylı tam orta məktəbdə tarix müəllimi kimi fəaliyyət göstərirəm bu ildə. Və hörmətli izləyicilərimiz, övladlarınızın yüksək tarix fənnindən yüksək bal toplamağını istəyirsinizsə, övladlarınızın tarix fənnindən
gözəl, yüksək şəkildə mənimsəməyini istəyirsə, hörmətli şagirdlərimiz və valideynlərimiz bizim Tural müəllimə müraciət edə bilərlər. Tural müəllim həm niz məktəbində çalışır, həm də ki, Aydın Qışlaq kəndində yaşayır və burada şagirdlərə gələcəyimiz Azərbaycanımızın tarixini, dünyamızın tarixini öyrənməsi üçün əlindən gələni əsirgəmir. Bizim arzumuz nədir? Bizim arzumuz odur ki, çağdaş təhsil komandası var, bizim arzumuz odur ki, müəllim gələcəkdə əməkdar müəllim alsın, müəllim tərəqqimiz alsın, şərəf ordeni alsın və bu çəkilişlərə yəqin ki, adiyyatı olan qurumlar baxırlar, adiyyatı olan bütün təşkilatlar baxacaqlar. Yəqin ki, 1% bizim vəziyyətimiz olacaqdır. Yəqin ki, təşəkkür edərsiniz, yəqin ki, bizlərə. Biz də ancaq gözəl günlər arzulayırıq. Təşəkkür edirik, müəllim. Minnətdarlığımızı bildiririk. Mənim, yaxşı, tarix fənnini nəyə görə seçdiniz? Bax, başqa fənlər olduğu kimi, riyaziyyat, Azərbaycan dili, kimya, fizika. Niyə tarix fənnini seçdiniz? O üzrə müəllim olmaq istədiniz? Biz ailəlikcə, atam da müəllim olur, atam rus dilində müəllim olur. Mənim qardaşım da tarix müəllimidir. Yəqin ki, sevgi bir oradan da gəlib, ailədən müəllimlik, ailə ziyalı ailəsiyik, sevgi oradan da gəlib. Həmsin tarix fənninə özümün də marağım olubdu, çünki tariximizi araşdırmaq, çünki gələcəyi bilmədən, keçmişi bilmədən gələcəyi bir öyrənmək mümkün deyil. Yəni, ölkəmizin tarixini biz daha dərindən bilməliyik ki, vətənpərvər şagirdlər yetişdirək, tariximizi daha dərindən bilək. Özümü belə düşündüm ki, bu sahədə mən daha vətənpərvər şagirdlər yetişdirmək gücündəyim. Bacararım o işi. Ona görə tarix müəllimliyi seçdim. Artıq 2011-ci ildən ölkəmizin müxtəlif rayonlarında, müxtəlif kəndlərində müəllim işləmişəm. 2011-ci ildən qeyd etdiyim kimi peşə fəaliyyətlə məşğulam. İlk 5 iş yerim Xızı rayonu, Sistalçar kənd tam orta məktəbi olub. 2011-2014-cü illərdə orada işləmişəm. Daha sonra Təhsil Nazirliyinin keçirdiyi yer dəyişmə müsabiqəsində uğurla iştirak edərək Qəbələ rayonu Laza kənd İmam Orta məktəbində və nəhayət hal-hazırda yenə Təhsil Nazirliyinin keçirdiyi müsabiqədə yüksək nəticə göstərərək Qəbələ rayonu Niz qəsəbə 3 saylı tam orta məktəbdə çalışıram. Təhsil Nazirliyinin keçirdiyi bir çox müsabiqələrdə MİQ imtahanlarında iştirak eləmişəm. 2023-cü il MİQ imtahanında 91.7 bal nəticə göstərmişəm. Təbrik edirəm. Sağ olun. Sizə uğurlar dilərim. Mənim ailəsi yəqin ki. Bəli, neçə övladınız var? Bir övladım var. Allah sağ olun. Adı nədir? Qumru. Qumru balamız. Bizim arzumuz olur ki, Qumru balamızdan inşallah sizə ki, vətənimizin dəyər vətəndaşı olsun. Sağ olun. Təşəkkürlər, minnətdaram. Çox sağ olun.